Prezident İlham Əliyev qiymət artımından danışıb. Dünya post-pandemiya dövrünə hələ təzə-təzə uyğunlaşır. Bir çox ölkələrdə, o cümlədən Azərbaycanda kəskin qiymət artımı müşahidə olunur. Bizim də iqtisadiyyatımız dünya iqtisadiyyatının bir parçası olduğu üçün əfsuslar olsun ki, biz də bu mənfi təsirə məruz qalmışıq. Dünya üçün bu böhranlı vəziyyəti biz xalqımız üçün sosial layihələrlə, sosial proqramlarla yüngülləşdirməyə çalışırıq. Bu yaxınlarda imzaladığım çox geniş sosial paket bir daha bunu göstərir. Yəni, müharibədən təzə çıxmış ölkə, özü də ərazisinin 20% tamamilə dağılmış vəziyyətdə olan ölkə. Əgər sosial sahəyə bu qədər vəsait ayırırsa, deməli bizim sosial siyasətimiz dəyişməz olaraq qalır və əlbəttə ki, bizim iqtisadi gücümüzü göstərir deyə dövlət başçısı bildirib. Bugün saat 11:00-da Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sesiyası çağırılacaq. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin keçmiş sədri Vasif Talibovun istefasından sonra baş verən hadisələr sesiyayla bağlı bir sıra suallar yaradır. Maraqlıdır ki, sesiyada nələr olacaq? Vasif Talibovun oğlunun deputat səlahiyyətinə xitam verilə bilərmi? Mövzu ilə bağlı Koronaya Böyük Qurtuluş Partiyasının sədri deputat Fazil Mustafa deyib ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 9-cu sesiyasında Vasif Talibovun oğlunun deputat səlahiyyətinə tam verilməsi mümkündür. Talibovun istefasından sonra baş verən proseslər də bunu deməyə əsas verir. Yeni idarə etmə modeli üzərində işləyirik deyə Prezident anons verib. Biz indi yeni idarə etmə modeli üzərində işləyirik. Əlbəttə ki, kadr potensialı çox önəmlidir. Lakin, eyni zamanda azad edilmiş torpaqlarda daha çevik, daha operativ, bürokratiyaya, xoşagəlməz hallara qursanmış strukturlar yaradılıb. Bu təcrübəni sonra tədricən ölkəmizin digər hissələrinə keçirəcək deyə dövlət başçısı əlavə edib. Baş Prokurorluq və Fövqəladə Hallar Nazirliyi yanvarın 8-ci saat 18 radələrində Qarabağ rayonunda yerləşən Sədərək Ticarət Mərkəzində baş verən yanğınla bağlı birgə məlumat yayıb. İlkin araşdırma zamanı Ticarət Mərkəzinin 15-16-cı sıralarındakı ümumilikdə 800 kvadrat metr sahəsində yerləşən 27 mağazanın Bakı şəhər sakini Əfqan Abdullayev tərəfindən qəsdən yandırılması nəticəsində icarədar və sahibkarlara küllü miqdarda ziyan vurulmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsində Cinayət Məcəlləsinin 186.2.1 küllü miqdarda ziyan vurmaqla əmlaka qəsdən məhv etmə və ya zədələmə və 186.2.2-ci yandırmaqla əmlakı qəsdən məhv etmə və ya zədələmə maddələri ilə cinayət işi başlanılıb. İş üzrə Əfqan Abdullayev şübhəli şəxs qismində tutulub. Hazırda əməliyyat istintaq tədbirləri davam etdirilir. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 69 yeni yoluxma faktı qeyd alınıb, 12 nəfər müalicə olunaraq sağalıb, 4 nəfər vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahın məlumatında deyilib. Məşğulluq proqramları çərçivəsində mən qeyd edim ki, cəmi 4 il ərzində 400 minə yaxın biz işsizi işə düzəltmişik. Məşğulluq mərkəzləri vasitəsilə, məşğulluq marafonları vasitəsilə, əmək yarmarkaları vasitəsilə və digər. Yəni təqribən ilə 100 min şəxsi işə düzəldirik. Əlavə olaraq 55 min şəxsə özünü məşğulluq təmin edilibdir. Hörmətli millət vəkillərimiz qeyd etdilər ki, bəzən uzun çəkir, bəzən hər kəs bura cəlb oluna bilmir. Bəli, ildə 15-16 min ailəni təmin edə bilirik. Müraciət bəzən 80 minə çatır, 90 minə çatır. Bu 80 min, 90 min müraciətin içində prioritetləşmənin aparılması, onlara müvafiq təlimlərin keçirilməsi, təlimlər keçirdikdən sonra paralel olaraq onların ehtiyaclarının, aktivlərin müəyyən edilməsi, o aktivlərin satın alma qanunvericiliyinə uyğun olaraq təchiz edilməsi və paylanması bir dövrdür. Və ona görə də bunun müraciətdən həmən 10 gün, 15 gün, 20 gün sonra təmin edilməsi qeyri-mümkündür. Ən azından təlimlərin həyata keçirilməsi və aktivlərin təmin edilməsi baxımından.